Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bu günlər mən çox dadlı, satılan alanlardan belə qat-qat dadlı olan dondurma hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın və videolarımı sonacan izləyin. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün bir qazanın içərisinə 2 stəkan süd, 1 stəkan şəkər tozu, 3 yemək qaşığı qarğıdal nişastası və 1 bağlama şəkərli vanil əlavə edib ocağın üstündə qatlaşıncaya dək bişirəcəm. Qarışdıraraq bişirirəm. Əlimi dayandırmadan qarışdırmaq lazımdır. Və budur, artıq qatlaşdı. Ocaqdan götürüb kənarda soymağını gözləyirəm. Süd qarışımı artıq soyudu və üzərinə bir paket toz krem əlavə edib mikserlə köpürüncəyə dək qarışdıracağım. Mikserlə yaxşı qarışdırdım, köpürdü. Mikseri saxlayıb, hazırladığım dondurmanı dondurma qabının içərisinə əlavə edib, ağzını qapaqla bağlayıb, səhərdən axşamacan buzluqda gözlədəcəm. Artıq bir gecə keçdi, dondurmanı buzluqdan çıxardıram. Dondurma qaşığı ilə dondurmadan yuvarlaq top halını gətirirəm. Gördüyünüz kimi çox gözəl düz dondurma alınıbdır. Dadı da möhtəşəmdir. Hər kəs hazırlasın. Qat-baqat satın almalardan daha gözəl və daha dadlıdır. Həm sərfəlidir. Artıq satın almaları unutduracaq bir dondurmadır. Yuvarlaq hala gətirdiyim dondurmaları qabların içərisinə əlavə edib, üzərini zövqə görə istədiyim formada bəzəyirəm. Mən əridilmiş şokoladdan, yaşıl fıstıq, məxvidə qoz parçasından və nanədən istifadə etdim.
Ve budur, dondurmalarım hazırdır. Çok güzel, çok muhteşem bir dondurma alındı. Herkes hazırlasın. Markette satılanlardan kat be kat tadlı ve daha güzel bir dondurma alındı. Satın almayı daha unutturacak dondurmadır. Herkes hazırlasın. Hazırlayacak olanlara önceden müş olsun deyirəm. Ve kanalıma hələ də abunə deyilsinizsə, abunə olun. Ve zil sesini aktiv edin ki, paylaşdığım videolarda anında haberdar olun. Ve videolarımı beğenibsinizsə, beğenme işaretine toxunup like edin. Ve videolarımı yaxınlarınızda paylaşın. İzlediğiniz için teşekkür ederim. Gelen videolarda görüşmek ümidiyle. Helalik, sağ olun.